Hadi gəlirsən həkim. Qana qoyumuzun, ağa qana baxma. Salam əli, necəsiz? Sağ olun. Sağ olun, əli, nəfəsiz, kefəcə olun. Allah sizlərlə sizlərlə. Mərhələ, çox sağ olun. Ev yəsizsiniz? Allah eləməsin, məlim. Belə bir köpülü evdə üzvüzə demək ki, olmasın. Zarafat eləyin, narahat olmayın. Demədiyi bir köpülü evdə, öyle var. Yəni deyək ki, bir köpülü evdə daha dəyəli evdə. Ona görə, qalxa qəbər. Üç köpülü, beş köpülü, belə də. Qalxa qalxa. Məlim, bir də bir söz deyim, liftimiz işləmir, peşqon qalxacaq, 9-cu mərtəbədədir, Allah köməkimiz olsun, belə ki, gövdər adamsız. Olur, yaşan, deyir, deyir, lifti alışıq. Məlim, sağlamlıq, sağlamlıq. Təzə lift qoşacaq, narahat olun, gəl, gəl. Bax, məlim, bura qaz turbasıdır, bura su turbasıdır, bu sizin şotçuk ola bilərdən, olmadı. Gəl. Məlim, gördünüz, iyi, siz alırsınız, çan, çan, çan. Qaba çıxma ihtiyac yox, narahat olun, buyurun, buyurun. Tələssiz gəldiniz, indi mən nətər alım bu evi. Bax, açığı məllimiz, bu evi sizə yaraşırmıram. Sənin qismətliymiş, qardaşım. Xeyr, uğurlu olsun, amma incidim səndə. Deyinə, niyə? Niyə? Sən pul yığmısan, mənə demirsən. Əzlafın bir əzlafa bax. Bir deyə, görəş, bir deyə, sən alacaqın oradan bu evi. Ay, məllim, gedə, köşə alvar almır, qaldı ki, bu evi alsın. Nəsə, biz keçək, yuvanmayaq, məllim. Məllim, elə birinci elə girmişkən, girişdən başlayaq, hamamızdan başlayaq, buyurun, gəlin. Sən kimsən ha? Qardaş, bu keçən dəfə evə baxan müştəriyəm də, mən qiymətlə razılaşmamışdıq, he? Burada nə işi var onda? Qardaş, bir deməmişdiniz, burdan oraya evlilik istəyəndə gəlçin burada otur, mən də gəlmişəm də, çimirəm də. Mən zətən mənim? Yuh. Bu nə bir abırsal da, kişi sən yaradırsan, bu nə deməkdir, nə başa düşürəm mənim? Mənim, narahat olmayın, balaca bir problem çıxıb, onu həll eləyəcəm. Qəl burdan. Qurulanmamışam mənim. Mənim, kesəyiz alınca narahat Buyurun müəllim. Bu da bizim evimizin zalıdır. Deməli bu zalımızda televizordur, divandır, kreslodur, nə bilmi, PlayStation-dır, 4 dənə disk, 4 dənə pultu. Da nə deyim sizə? Evin yəsi hamısı üstündə verir. Hə, da verər də müəllim. 250 nəyə bitirir? Da bunlar da üstündə verməsin nə oldu? Neçəyə verir? 250 min. Müəllim, 250 min də amma aşağı yerdə var. Siz narahat olmayın. Əsas odur. Ev sizin rəviz olsun. Yaşayır rahat, relaks. Bu aşağısı nədir ki? Optik. Yox, məlim, evin aşağısı aptekdir. Vallah deyirəm, bu evə kim gəlibsə can sağlığı tapmayıb. Bunun görə bizə danışmış apteka aşağı qoysunlar ki, ölüm etmək tez olmasın. Ay kişi, mən evin aşağısını deyirəm, qiymətin aşağısı nədir? Məlim, qiymətin aşağısı da 250 min, amma vallah billah dəymir də. Pataloku 100 min o da ki, vurtunla 90 verib əl yandımda. Sohbət görəm. Məlim, keçək biz mətbəximizə. Mətbəximizi görməyirsiniz. Gəlin, gəlin. Əlimdə yaxşı, babak. Deməli bizim mətbəximizdə, məlim. Sərin, vurun bədənizə, rahatlaşın. Məllim, mətbəximizdə italyanski mebel, peçi, mikrovalnovkası, nə bilim, hər şey var. Xadiyyə ekrimiz, ən axırıncı zaten, Lofrost. Bu nə idi o, gəl burda. Bu nə idi o, lan? Məllim, açığı sizdən əvvəlki adam, kim ki yaşayıb, həlləm qəlləm adam olub. Gətirib elə yəqin ki, öldürür adamları tikəlib yığıb bura. Ay, məllim, bir dənə özünüzə gəlin. Ay, məllim, narahat olun. Bax olmaya. Nədir? Yəqin öldürür adamların paltarı zadda qalıb burda. Bunu bilmirəm kimi soxub. Bunu mən çox yaxşı biləm, hara soxacam babana. Məlim, narahat olun, keçək biz yataq otağımıza. Narahat olun, gəlin, bir dəqiqə gəlin. Məlim, çox-çox üzr istəyirsən, bu da bizim yataq otağımızdır. Niyə üzr istəyirsən ki? Məlim, gündə donu görə. Necə? Məlim, yəni mədəni formada deyil, başa düşdün, yəni o mənada demək. Deməli, məlim, bu da bizim yataq otağımız. Üzü mənzərəyə qarşı, rahat kravat, rahatçılıq, yıxıl yaptım. Məlim, burası tutalıq olur.